Her şeyi pul bilen insan. Unutma. Saadet hiç zaman pulla alınmır. Hoşbahtlık, saf sevgi, inan, ehtibar, mehabbet hiç zaman pulla alınmır. Hayatta her işin bir bedeli var. Şana, var devlete olma ümid var. Unutma, ne namus, ne gayret, ne ar, layaqet hiç zaman pulla alınmır. Furgani, başa kal, bu dilden gelir. Torpağa bar beher fesilden gelir. Vefa kökten gelir. Esilden gelir. Sedaqet hiç zaman pulla alınmır. Çıxıb öz topundan dünyanın oxu. Haksızlık şeklini söz çəkə bilmir. Gözünü qan örtüb Adəm oğlunun artıq qorxu bilmir, mələkə bilmir. Qırmızı kitaba düşürdü vicdan. Toxun xəbəri yox hələ ki acdan. Şeytan xislətdilər danışır hacdan. Nə məclis, nə efir şəbəkə bilmir. Müftəxor zilimdə, həm də pəsində. Gecəli gündüzdü var həvəsində. Haq yeyən şişmanlar əhatəsində. Haq balaca qalıb, görükə bilmir. Başlar başdan olur görünəyin üstə. Gözlər dağlanır haq görməyin üstə. İnsanlıq süs qalıb kürəyi üstə. Qalmağı cəhənnəm çörükə bilmir. Baxın nə gözəldi günəşə, aya, çəmənə, çiçəyə, dənizə, çaya. Vallah, billah Allahın heyfi gəlir dünyaya. Bunçun başımıza daş dökə bilmir. Deyirsən, şeiri nə vaxt yazırsan? Bu anda yazıram şeiri. Qardaş, sözün ağırlığın, sambalın, yükün, ananda yazıram şiiri qardaş. Adam var bir ömür yalçın sürənib, yaxşı maskalanıb, yaxşı bürənib. Haqsızlar at kimi haqqa dirənib, dananda yazıram şiiri qardaş. Tanrı xəbərdar mı bu gedən köşdən? Haram bölgüsündən bu ölçə ölçdən, dünyanın halına ürəkdən, işdən, yananda yazıram şeiri qardaş. Çoxalıb kələkbaz, az dürüst qalıb, o nəhəng insandan kiçik büst qalıb, nəfsinin önündə vicdan süst qalıb, donanda yazıram şeiri qardaş. Yönü bilinməyən tərəfsizlərə, yolu görsənməyən hədəfsizlərə, yerin göstərərək şərəfsizlərə, bu tonda yazıram şiiri qardaş. Kimi dindirirsən, mingili yedir. Əllər ətəklərdən üzülür qardaş. Kişinin mənliyi, kişilik adı ehtiyac əli ilə əzilir qardaş. Qalmayıb zərrəcə nə haq, ədalət. Pozulub dünyada nizam, ətalət. İnsanlıq məhv olub, artıb əqarət. Düzlük, əldə çıraq gəzilir qardaş. Gülüstan yurdumu bürüyüb alaq. Üzüntü, sıxıntı, dərd, qalaq, qalaq. Hamı bir-birinə gəlir badalaq. Etibar, ambağın azalır qardaş. Adam xeyir şərdən kənarda qalır. Ünsiyyət kəsilir, söhbət qısalır. Pulsuzluq üzündən get-gəl azalır. Qohumla, qardaşla küsülür qardaş. Fələk at oynadır fitnə feli ilə. Ocağı sönənlər oynar külü ilə.
Mərdin yollarında namərd əliylə nə qədər quyular qazılır qardaş. Dil tapa bilmirik biz özümüzlə. Düşmənlər məhv edir bizləri bizlə. Bizim sinəmizə öz əlimizlə bağlar sıralanır, düzülür qardaş. Bağlar barsız olub dağlar da qarsız. Əziyyət çəkənlər qalıblar varsız. Məqama yetişib qeyrətsiz, arsız, tali tərs, başayaq yazılır qardaş. Bu dünyanın dərdin çəkmək ağıllı başla getmədi. Çoxları ilə fələk yola heç xoşa xoşla getmədi. Düşman tək bir-birin ditdi, kim bəslədi, qəzəb güddü. İtlə pişi yola getdi, qardaş qardaşla getmədi. Yer üzün günahlar basıb, ləkəsi dünyanı kəsib, bu günahların ləkəsi qarla, yağışla getmədi. Ay varlısı, ay kasıbı, ölüm qaçılmaz yazı bu. Sonda bir ağdır nəsibin, heç kəs qumaşla getmədi. Furqani dözdü səbirlə, işi olmadı küfürlə, yazdığım baxt bu ömürlə, Tanrım, bağışda getmədi.